Qarabağ zəfəri və Xocalı qətliamı haqqında serial çəkiləcək. Bu barədə Rəcəb Tayyib Ərdoğan tapşırıq verib. Cənab Prezidentimizin tapşırığı ilə Qarabağ zəfəri ilə yanaşı Qafqaz İslam Ordusu və Xocalı qətliamı kimi tarixi hadisələr haqqında Türkiyə və Azərbaycan birgə serial və film layihələri həyata keçirəcəklər. Bunu Türkiyə Prezidenti Administrasiyasının İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Fahrettin Altun söylüyüb. O bildirib ki, bu cür layihələrin həm milli, həm də dünya miqyasında mətbuat və rəqəmsal platformalarda yer alması təmin ediləcək. Həmin layihələrdə tarix və ideallarımızın birliyini ən güclü şəkildə vurğulayacaq. Serial və film sektorlarımızın birlikdə işləməsi və təcrübələrini paylaşması çox önəmlidir deyə Fahrettin Altun əlavə edib.